Bu kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsinin girişində gözəl bir 7 otağlı 3 sot torpaq sahəsində inşa olunmuş gözəl bir həyət evi satışa çıxarılıb. Bax gördüyünüz kimi hörmətli izləyicilərimiz, bax burdan, bax, bax, bax bu hissədən, bax belə zabor çəkiləcək. Evin bax ordan yan hissəsinə də keçmək mümkündür və burada da belə bir həyət yanı sahəsi var. Ümumilikdə torpaq sahəsi 3 sotdur. 3 sotdur, 7 otaqdır, şəxsi tikilidir. Yəni qurulmaq istəyirəm ki, şəxsi tikilidir. Yəni bu video bizim, yəni təkcə bizim abunəçilərimiz üçün, yəni sərfəli qiymətlə təklif olunur. Digər kanallarda yəni baha qiymətlərlə təklif ola bilər. Bax gördüyünüz bu formada xarici görünüşü var. Görürsüz pəkanlar da betonla tökülüb. Mərtəbələr arası betondur. 7 otaqdır, yəni 2 ailə üçün. Ən əsası da 2 ailə üçün əliverişli bir variantdır hörmətli izləyicilərimiz. Gördüyünüz kimi bax buradan həyətiyə sahəsi başlayır. Belə bir həyətiyə sahəsi var. Olduqca perspektivli və bir o cəhətdən də ki, əla bir ərazidə yerləşir. Deməli, e, qalxıcı evin ən əsas yuxarıdan yəni sizə təqdim etməyə. Yuxarıdakı otaqlar tam təmirlidir. Yəni alıcının zövqündən asılıdır. Buranı alıb digər üslubda da təmir edə bilər. Yəni Masazır qəsəbəsinin girişində Masazır qəsəbəsinin girişində əyəla lüks bir ərazidədir. Və daxil oluruq hörmətli izləyicilərimiz evin hazırda yaşayış üçün istifadə olunan hissəsinə. Bax gördüyünüz kimi burada belə bir qonaq otağı kimi nəzərdə tutulmuş hissəsi var. Düzdür, yəni kim alsa yenə də evdə yiyinləmə işlərinə əlavə bu xüsusiyyətə bilər. Yəni burada dəyişikliklər etmək <coughs> lazımdır. Bax gördüyünüz, burada da kombi aparatları qoyulub. Belə bir burada qonaq otağıdır. Bu formada qonaq otağıdır. Daxil oluruq burdan belə bir yataq otağına, gördüyünüz kimi. Bax burada da kombi bateriyaları qoyulub, istilik bateriyaları qoyulub. Və <coughs> yenə qayıdırıq qonaq otağına. Qonaq otağının növbəti daha oxuyacağımız otaq e, digər yataq otağıdır. Bax burada da belə bir yataq otağı var, hörmətli zəycilmiş. Və burada da növbəti yataq otağıdır. Gördüyünüz kimi ümumiyyətlə 7 otaqdır. Aşağı hissədə 4 dənə yataq otağı var. Daha doğrusu 3 dənə yataq otağı var. Bax burada da kombi aparatları qoyulub. Yəni hər tərəfi açıqdır. Görürsüz? Yəni gözəl bir ərazidə yerləşir ömrətizəyimiz. Düzdür, bir çox <coughs> alıcılarımız yazır ki, kənd tipidir və ya xodda nəsə. Amma inandırım istəki məsaslı qəsəbəsində bu tip evlərdən demə olar ki, yoxdur satışda. Yəni bir çox əksəriyyət e, <coughs> eyni standart evlərdir, amma bu ev yəni tam fərqli üslubda və keçmiş tikilibdi. Keçmiş tikili olmasına baxmayaraq yüksək keyfiyyətlə tikilib. Bax burda Belə bir hamam otağıdır, gördüyünüz kimi. Va aksesuarlar qoyulub. Gördüyünüz bütün hər bir şey qalacaq. Va burada da belə bir mətbəxidir. Bu formada mətbəx var. Qiyməti də 90.000 manata təklif olunur. 3 sotda 7 otaqlı Masazır qəsəbəsinin girişində bax gördüyünüz bu gözəl evin qiyməti 90.000 manata təklif olunur. Əlbəttə ki, yəni sərfəli bir qiymətdir. Düzdür, indi qiymətdə endirimə zədə tutulur müəyyənə qədər və indi aşağı hissəsini sizə təqdim edəcəyik. Aşağı hissədə də bir neçə yataq otağı var. Oranı sizə tam aydın təqdim edək. Yəni ərazidə məktəb, bağça, bir sözlə bütün yaşayış üçün zəruri olan obyektlərlə təmin olunmuş bir ərazidir. Bax budur birinci mərtəbədə düzdür. Biraz, yəni təmirə ehtiyac var. Bax birinci mərtəbənin bu formada dəhlizi var. Deməli, bax burada belə bir dəhliz görməklisiz deyəcəyəmiz. Bax burada da mətbəxi var. Yəni kommentariyada yazmayın ki, xahiş edirəm. Yəni yazmayın ki, bu qiymətə belə evmi olar və yaxud da nə sə, düzdür. Yəni ola bilsin ki, biraz Masazır və bu qiymət sizə <laughs> fantastik gələ bilər, amma fantastik deyil də. Yəni Masazır qəsəbəsində günü-gündən inkişaf edən razilərdən biridir. Yəni qiymətlər də Yəni həqiqətən artmağa doğru gedir. Bax burada belə bir yataq otağı var birinci mərtəbədə. Qudumayı təmir olunmuş. Bax burada da belə bir yataq otağıdır. Ümumilikdə 7 otaqlı bir məkən zəncirimiz. 7 otaqlıdır. Bax burada da kombi xətləri çəkilib, kombi apartları qoyulub. Döşəməsi laminatdır. Yəni indinin vurulması deyil, köhnə vurulmadır. Yəni möhkəm vurulub. Yəni hal-hazırda üstündə gəzirəm heç bir əsmə yoxdur. Bax burada da belə bir yataq otağıdır. Bax bu birinci mərtəbənin girişidir. Birinci yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı. Bax burada da dördüncü yataq otağıdır. Hal-hazırda da sizə təqdim edirəm. Gördüyünüz kimi bax bu formada. Və burada da hamam otağı var. Ayıra-ayırlıqda. Ayıra-ayırlıqda sanitariya qovşaqları var. Yəni burada baxın e, pitmonka qoyulub. Yerin hafeli burnuq və belə bir sanitar qovşağı var. Və evin sol tərəfdən hürmətli izləyəcəyimiz solunda boş bir ərazisi var. Rolandə sizə təqdim edəcəm hazırda. Bax, burada da belə bir boş sahəsi var. Bu evə aiddir. Bu sahə evin sahəsinə aiddir. Hürmətli izləyəcəyimiz videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə Birinci olaraq siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.